Ukrayna prezidenti Vladimir Zelenskinin birinci müşaviri Sergey Şefirə sui-qəsd olub. Məlumatı Ukrnews yayıb. Sergey Şefirə atəş açılıb, onun sürücüsünə 3 güllə dəyib. Hazırda yaralı sürücü ağır vəziyyətdə reanimasiyadadır. Sergey Şefir isə sağdır və yaralanmayıb deyə məlumatda bildirilib. Şefirin avtomobilinə isə 12 güllə dəyib. Hadisə Kiyev vilayətində törədilib. Prezidentin müşavirinə hücum edənlərin tutulması istiqamətində axtarış əməliyyat tədbirləri həyata keçirilir. Сейчас мы находимся на выезде из города Киева в сторону Новообуховской трассы. И здесь расстреляли, как мы видим, автомобиль с номерами АА-9863. Вот. Машина Шефира, полиция не комментирует. Вот. Вот такая, друзья, ситуация. А что произошло? Можете по-русски сказать? Понятия не имею, честно.